olarak şehir sakinlerinin Arap turistlerine olan münasebetini öğrendik. Sorgumuzu size təqdim edirik. Birinci, onlar haddinden artık natamizliği edirlər. Her yerde, sir şehrin içinde, sir otellerde. O bir tarafa bakanda da Suriye'den gelen, Irak'dan gelen çok sesam teröristler var. Adam derece öz vatanına göre korkurlar buraya gelmeyene. Müsbet tarafı işte. Ben müsbette 5-10 maat gelip bu harcı burada bu müsbet tarafı ben görmüyorum. Ama manfi tarafı müsbet taraftan haddini artık çok olabilir. Arabalar gelip pul bıraksınlar, bizi dolandırsınlar, ağla olan. Yanında bizim tarafları değiller, ağlamlar, değiller yalan sözlü. Arabaların xeyri olur, ziyanı olmaz. Çok pis. Allah çok pis. Yani niye göre daha sevgili tapamırıq özümüzü onların elinden. Vallahi. Ayıbdır. Gəlin siz gəlin gəzin. Onu heç nə demirik. Gəlin görün, öyrənin bu dünya görüb götürmə dünyası. Burası da qızlar da əlimizdən almayın da. Bu tərəfləri çox pul xərcləyirlər. Xeyir verirlər bizimkilərə. Vallahi nə deyim? Qəşəng xeyir verirlər bizimkilərə. Cibləri dolu olsun. Gəlib Azərbaycanın hamısını alıblar da. Adi bir yerə girə bilmirik. Onların pulları var, bizim pulumuz yoxdur getməyə. Onlar da gəlib Azərbaycanın ən yaxşı yerlərini alıblar, ən yaxşı yerlərini dincəlirlər. Biz də gedib heç bir yerinə dincələ bilirik. Ne de ki, işimiz yok, yüzümüz yok. Azerbaycan'da böyle durmuş. Şu Azerbaycan is very nice. And the people Azerbaycan nice. Clean city, Baku is clean and beautiful city. I like Baku. I am from Iraq, Baghdad. Müsbət tərəfə də getməyəcəkdim. Normaldır, çünki Azərbaycan Respublika demokratik bir respublikadır. Yəni, onu gördüm, məncə, əgər vizada da heç bir problem yaranmırsa, heç kim heç nə deyə bilməz. Bir şərtlə ki, onlar başqa hərəkət edəmirlərsə. Müsbət cəhəti odur ki, ölkəmizə, təbii ki, onlar bura gəldikdə hansısa bir nədənsə istifadə edirlər o ölkə üçün, ölkə vətəndaşları üçün, hansı ki, onları alış-veriş edir və ya hansısa bir turistik əraziləri gəzirlərsə, o həmin şəxslər də xeyirdir, həm ölkəyə də xeyirdir. Mənfi cəhətlərini qaldıqda isə bəzi şeylər var ki, sosial şəbəkələrini işləyirik. Onlar doğrudursa, təbii ki, onlar mənfidir məncə. Onlar qarşısı alınmalıdır hökumət qarşısında, hökumət tərəfindən. Ancaq müsbət tərəf ola bilər. Bizim qardaşlarımız uzaq olar. Bizim qardaşlarımız nə qədər çox gəlsə bizim ölkəyə, biz o qədər şad olarıq. Mənfi burada heç nə ola bilməz. Hansı insan ki, çalışır ki, cəmiyyətə çıxsın, əlaqədə olsun və yaxud da ki, millətpərəstdir, o millət heç vaxt mənfi təsir göstərə bilməz. Bizim indiki şəraitimizdə də, gələcək şəraitimizdə də heç vaxt mənfi təsir göstərə bilməz. Mənim fikrim budur. Münasibətimiz hala. Yaxşıdır, pullar damırlar. Mənfi odur ki, israfçılıq eləyirlər, çox israfçılıq eləyirlər. Xoşuma gəlmir, hara gəldi pul xərcləyirlər. Ona görə xoşuma gəlmir. Müsbət də odur ki, əgər yaxşılıq eləyənlər varsa, nə bilim, düzgün yolda olanlar varsa, onların müsbətdir. Təsəvvürüm müsbətdir onlara. Mənfilər də onlar ki, israfçılıq eləyirlər, nəyə gəldi pul xərcləyirlər. Münasibətim yaxşıdır, yəni pis deyil. Ərəblər də yəni bir ölkə mədə turist kimi bir gəlirlər, gəzirlər, illər. Yəni yaxşıdır. Həm ölkə bütçəsinə xeyirdir, yəni maddi cəhətdən, həm də özlərinə görə yəni digər ölkələrə gəzirlər. Yəni yaxşı. Müsbət cəhətləri yəni ölkənin maddi xeyirdir, maddi cəhətdən. Mənfi cəhətləri isə mənfi cəhətlər nə deyim var? Bilmirəm var. Yalan deyirəm.